He, danış ona Roza, ne istersen danış. Ne? Ben seviyorum. Beni sevirsen? Can, ben de seni sevirəm. İnklüziv təhsil sağlam imkanları qismən məhdud olan uşaqlarla sağlam uşaqların eyni sinifdə təhsil almasına şərait yaradır. İnklüziv təhsil vasitəsilə məhz bu cür uşaqlar cəmiyyətə daha tez inteqrasiya olurlar. İnklüziv təhsilin tədbiq olunduğu məktəblərdən birində 246 nömrəli tam orta məktəbin inklüziv təhsil resurs otağıdır bax bura. Yəni burada sağlam imkanları qismən məhdud olan uşaqlar özlərini narahat hiss etdikdə, yorulduqları zaman bax bu otağa gəlirlər, oyunlar oynayırlar, səmərəli vaxt keçirirlər. Məlumat üçün bildirim ki, 246 nömrəli tam orta məktəbdə 4 inklüziv sinif fəaliyyət göstərir. Mənim sinifimdəki 25 nəfər uşaq təhsil alır və onlardan ikisi əlilliyi olan şagirdlərdir, Harun və Gülnisə. Harun Down sindromlu uşaqdır, Gülnisə isə autizm sindromlu uşaqdır. Yəni onu qeyd etmək istəyirəm ki, birinci sinifdə biz bir yerdəyik və birinci sinifdən, mən bu ikinci sinifdən müqayisə edirəm və görürəm ki, həqiqətən davranışlarında, istər də təhsilində olsun, çox fərq var. Məsələn, Gülnisə ilk gələndə durub sinifdə gəzirdi, ancaq indi şagird kimi normal formada otura bilir. Harun isə əvvəllər yazısı biraz yaxşı deyildi, yəni hərfləri tanımaqda çətinlik çəkir. İndi hərfləri tanıya bilir, yaza bilir. Atalar axsıdır, dabaq-dabaq gülora. Bilir ki, sən mənimizə, yurdun yuvarmaz, gəlimizə, anam doğma, vətənimizə, Əyrəm gönül canı, Azərbaycan, Azərbaycan. Qoyun. Ən düzəl. Hə? Nilay kömək. Yo, mən eləyə. Hə, sən eləmsən. Hə? Aferin sənə. Roza, dostların var burada? Var. Kimlərdə saya biləsən, neçə dostun var? 1, 2, 3. Dört. Sinifimiz inklüziv sinifdir. Sinifimizdə cəmi 21 şagird var. 21 şagirdin ikisinin əlilliyi olan şagirdlərdir. Roza gələndə daha çox belə utancaq idi, hərfləri bilmirdi, yazıb oxuya bilmirdi. İndi artıq Roza riyaziyyatı çox sevir. 20 dairəsində toplayır, çıxır, sözləri hecalara bölüb oxuyur. Fəxrin isə ən çox həyat bilgisi dərsində xoşlanır. Həyat bilgisi dərsində daha fəal iştirak eləyir. Heyvanları tanıyır, adlarını sadalamağa çalışır. 2015-ci ildən başlamışıq pilot layihələri həyata keçirməyə. İlk olaraq 4 məktəbdə başlanılıbdır və bununla bağlı Almaniyada Oldenburg Universiteti ilə Düsseldorf'da müəllimlərimiz pedagoji təcrübə keçiblər və həmin təcrübə əsasında demək olar ki, inklüziv təhsili ölkədə başlamışıq. Hal-hazırda 40 ümumi təhsil məktəbində inklüziv siniflər təşkil olunub, 220 uşaq inklüziv təhsil, sağlam imkanlara məhdud uşaq inklüziv siniflərdə təhsil alır. Bu rəqəmlər əlbəttə ilbəil artacaqdır. Növbəti illərdə artıq biz məktəbə qədər təhsil səviyyəsində uşaq bağçalarında inklüziv təhsilin həyata keçirilməsinə planlaşdırırıq ki, başlayaq.